oğlum Nadirov Orxanın telefonuna zəng çatmır. 12 gündür ki, oğlumdan heç bir xəbər yoxdur. Onun hansı dövlət orqanı tərəfindən saxlanıldığı barədə heç bir məlumat vermirlər. Mən bir ana kimi çox narahatam. Sizdən xahiş edirəm ki, mənə oğlumu tapmaqda kömək göstərəsiniz. Oğlum barədə mənə məlumat verəsiniz. Bu, Lailə xanımın, Nadirova Lailənin 4-ü 10-cu ay 2023-cü il Xarici İşlər Nazirliyinə yazdığı məktub. Sərxan, axırıncı dəfə sənlə danışmışdı, düzdür? Bəli, Moskvaya gələndə. Bəli, Moskvaya gələndə, yoxsa avqust ayında da? Yox, avqust ayında da, sentyabr ayında da, sentyabrın müxtəlif günlərində mənimlə danışır. Məsəl üçün, mənimlə danışdı, artıq Moskvada olandan sonra o 15 günlük iki otaqlı bir kiraya ev götürdü. Və o evdə qalırlar. Mənlə danışdı, dedi, gedirəm Zirəddin bəylə görüşməyə. Yox, mən sənə başqa bir sual verirəm. Onun Bakıxan adlı görüşdüyü və ya nə vaxtsa səninlə söhbətlərində Bakıxan adı çəkmişdir? Yox, ad çəkməyib, amma bilirəm. Nəyi bilirsən? Yəni ki, ora kiminləsə gedib, iki nəfər olub bundan əlavə. Bir nəfərlə gedib və bir nəfər də gələcəkdi ora. Aha. Hə, amma digər, yəni o adlar çəkməyib, yox. Ramin adlı şəxs necə tanıyırsan mı? Ramin adlı şəxs yox, deməyim, yalan deyərəm. Orxanın dostları sırasında. Azərbaycanda mı yoxsa Moskvada olan dövrdə? Yəni, Moskvada olan dönəmdən danışıram. O, axırıncı dəfə ki, Moskvaya gəlmişdi, ha, Orxan. O, ad çəkmir. Orxan elə bir xasiyyətdə bir insan idi ki, bundan burada danış, qan olsun orada onun yanında, məsəl üçün deyirəm də. O, onu burdan bu bir adam bilə bilməzdi. Yəni, o qədər sir saxlayan bir uşaq idi. Yəni, bu imkansız bir şeydir ad çəkməyi. O ad çəkməyib. Onunla mən danışmışam müxtəlif günlərdə, ayın 20-sinə qədər, 15-inə qədər. Mən onunla müxtəlif günlərdə, məsəl üçün, bilirdim, getdi İlqarın yanına dostum, getdi Zirəddinin yanına dostum, Vadim Valerik İlyaşevlərin yanına getdi dostum. Yəni ki, onların hamısından xəbərim var. Amma mən sizə bilən bir şey deyim, hər bir ailədə bir problem var. Yəni, mənim böyük bir problemim yoxdur, amma mənim başım o qədər özümə qarışdı ki, sentyabr ayından sonra. Yəni, mənim səyahətlərim falan. Yəni, mənə elə gəlir ki, mən Orxanla hər gün danışıram, amma bilirsiniz, 8 ay mənim xəbərim yoxdur Orxanla. Yəni, dəfələrlə yığmışam, telefon, İlhamə xanımın telefonu ondaydı. Həmişə də zarafatlaşırdıq İlhamə nömrəsindən zəngənə, çünki adını da pozmamışam. Bir də Ukrayna nömrəsi var idi onun. Başqa bir nömrəsi yox idi. Moskvaya haradan uçub gəlmişdi? İstanbuldan. Ukraynadan İstanbula nə vaxt getmişdi? Xəbərim var mı? Yox, Ukraynadan İstanbula getməyib. Ukraynadan gəlib Gürcüstana, Gürcüstana gəlib Azərbaycana və Azərbaycanda Ukraynada yaşadığı qızla bərabər az bir dönəm gəldi Azərbaycanda yaşadı. Sonra həmin vətəndaş da, nikahı deyirlərdir, qrajdanski bıraq, ondan ayrıldıqdan sonra təzənin o Azərbaycanda olub, Bakıda olub. 2023-cü ilin, mən bilirəm ki, aprel ayı, may ayı o Azərbaycanda olub. Mart ayda Azərbaycanda olub. Yəni, mən biləni, yəni səhv etməyəm. İndi Lailə xanım gələcək. Yəni, bu belədir. Sonradan artıq necə, yəni ki, səmt alıb, bilmirəm və oradakı qızı da sadəcə olaraq bilirik kimdir. Belə bilirik kimdir. Yəni, o da Lailə xanımla. Dostlar, mənim aldığım məlumatlar, dediyim kimi, fantastik filmlərə baxmışam. Sanki. Sərxan, niyə sən 5-ci gün efirdən sonra da dedin ki, kaş ki Orxan həbs olunaydı? Bilirsiniz, onun mənə avqust ayında dediyi və qoşulduğu işlər ki var idi, ki bu dedi, mən onda, o mənim bir kiçik qardaşım kimi, bir oğlum kimi, Yəni, mən ona dedim ki, sən bu işlər bir baraca ağır işlərdir, bu işlər bir baraca, yəni ki, başqa səmtə gedən bir işlərdir, sən bu işlərə qoşulmamalısan. Hə, yox, qorxulu orada bir şey yoxdur falan. Ona görə, bilirsiniz, indi biz dəqiqliyi ilə bəzi məlumatları bilmirik. Yəni ki, tamamilə 3 gündür siz bu araşdırmanı aparırsınız və mən istədiyim odur ki, kaş ki, əgər bir insan itəndə 8 ay bundan xəbər yoxdursa, mən istərdim ki, o, Kaş ki, həbs olunsun. Hansısa qanun vericilikdə bir pozuntu etsin, yəni bu həbs olunsun. Başına bir hadisə gəlməsin.